27 sentyabr Ümumdünya Turizm Günüdür. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Professor Hadı Rəcəbli məhz bu gündə Azərbaycan turizminin inkişafından danışdı. Qeyd etdi ki, böyük turizm potensialına malik Azərbaycan da dünyanın 154 ölkəsinin qeydiyyatda olduğu Ümumdünya Turizm Təşkilatına üzvdür. Son 2 ildə Azərbaycanda turizm sahəsində hiss olunacaq dərəcədə dəyişikliklər olub, irəliləyişlər əldə edilib. Bunun nəticəsidir ki, ölkəyə gələn turistlərin sayı 2015-ci ilə nisbətən 30%, 2016-cı ilin yarım ilinə nisbətən isə 25% artıb. Bu artım artıq davamlı xarakter alıb, deyən Hadı Rəcəbli, turizm sahəsinin inkişafının əsas səbəbini iri müasir infrastruktur layihələrində gördüyünü vurğuladı. Bunun səbəbləri bir neçədir. Mən bunun 10 səbəbini istəyəcəyim, sizə çatdırım. İndi görək nə dərəcədə alıb. Birinci, Azərbaycanda müasir infrastruktur formalaşmağa başlayıb. İkincisi, Azərbaycanda artıq 6 beynəlxalq havalimanı fəaliyyət göstərməyə başlayıb. Üçüncüsü, yolların çəkilişi ilə bağlı gözəl işlər görülür və bu iş davam etdirilir. Ölkə daxili yollar yüksək səviyyədə hazırlanır. Dördüncü, 500-dən çox otel şəbəkələri var. Bunların böyük əksəriyyəti əlbəttə 5 ulduzludur. Son vaxtlar 4 ulduzludur, 3 ulduzlu otellər də demək istifadəyə verilir ki, bu da orta təbəqə turistlərinin gəlməsinə kömək edəcək. Beşinci ciddi məsələ, Azərbaycanda təhlükəsizlik təmin. Ölkəmizdə turistlər üçün tam təhlükəsizlik təmin olunur. Bu çox nadir ölkələrdə var. Ona görə Azərbaycan bununla da seçilir. Altıncı və son dövrlər üçün çox önəmli olan bir məsələ asan viza sisteminin həyata keçirilməsidir. Bu, möhtərəm Prezidentimiz İlham Əliyev cənablarının bilavasitə təkidi ilə, tələbi ilə həyata keçirilir. İllərlə xarici turistlər Azərbaycana gəlmək istəyirdilər, viza əncəllərinə görə, viza bürokratiyasına görə gəlmirdilər və son vaxtlar bu məsələ öz həllini tapıb, 3 gün ərzində dünyanın demək olar ki, 60-a yaxın ölkəsi vizasız Azərbaycana girə bilir. Bu da əlbəttə turistlərin artmağına kömək edir. 7-ci faktor. Ölkəmizdə tarixi abidələrin çoxluğu. Bunlar hansı bölgəmizə diqqət yetirirsə orada tarixi abidələr var şəhərlərimizdə. Göstəriləsi nəsə tarixi bir yer var. Bu da önəmli məsələdir. Bu da turistlərə əlbəttə cəlb edir. 8-ci məsələ bu Azərbaycanın qonaqpərvərliyidir. 9-cu faktor nədən ibarətdir? Azərbaycan mətbəxi. Azərbaycan mətbəxi də diqqəti cəlb edir. Bölgələrimizin özünün spesifik mətbəxi var. Və bu mətbəx özü də turistləri cəlb edir. Əlbəttə, mən digər bir məsələyə dönmək istəyirəm ki, o da Bakı şəhəridir. Bakı şəhəri bugünləri dünyanın göstərilməli şəhərlərindən biridir. Dünyanın ən gözəl turist qəbul edən şəhərlərindən biridir. Millət vəkili qeyd etdi ki, bu ilin mayında parlamentdə turizm haqqında qanun layihəsi birinci oxunuşdan keçib. Layihə üzərində iş gedir. Azərbaycan Prezidenti İlham Əliyevin parlamentə tövsiyəsində də yer alıb ki, turizm haqqında qanunun qəbulu sürətləndirilsin. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri qeyd etdi ki, Azərbaycana gələn turistlərin sayı ötən illərlə müqayisədə xeyli artıb. Hadı Rəcəbli hesab edir ki, ən böyük reklam hər bir turistin ölkəmizdən öz vətəninə xoş təəssüratla qayıtmasıdır. Millət vəkili bu sahənin daha da inkişaf etdirilməsi üçün elektron təbliğata üstünlük verilməli, sosial şəbəkələrdə və digər elektron kütləvi informasiya vasitələrində video çarxlar və reklamlar yer almalı, yarmarkalar keçirilməli, buketlər hazırlanmalı olduğunu vurğuladı. Xəyalə Məmmədova, Şakir Qurbanov, Hümmət Məmmədov, Azərtac.